Saygı ile verilişini Artex'in Dr. Seyfettin Esed'in, Bernard Kasiyer'e Detoks Merkezi'nin, Forum İstanbul Butiki'nin sponsorluğu ile izleyirsiniz. Teşekkürler Eren grubu, elbette ki Rövşen. Her birinizin bayramınız mübarek ve her birinizin bayramı mübarek olsun. Bu güzel bahar bayramında, bu güzel bayram günlerinde tabii ki çoklarımız evdeyik. Ve tabii ki Şembe Bazar'da birbirinden maraklı programlara bakmak istedik. Öyleyse hiç söhbəti uzatmadan, heç belə rəngarək, təntaraqlı sözlər deməkdən mən biraz uzağam. O yüzden Eren Qrupu hazırsızsa, mən qonağımı dəvət edim, onun təbriklərini eşidək. Tamam mı? Elə isə hazırsızsa, əlbəttə ki, gözəl bir ifa ilə mənim çox sevdiyim, mahnılarını sevə-sevə dinlədiyim, yayda soyuqdur mənə deyərək fəryad edən Elnar Xəlilov. Necəsiz? Yaxşıyam. bir metr ar olmalıdır mütləq formada və gördüyünüz kimi biz mütləq nə etdik? Əllərimizi spirtlədik, ondan sonra sağlamlaşdık. Təbii ki, da özünə baxmaq lazımdır. Həlbəttə, özünə baxan sözünə də baxır. Gözünə də baxır. Gözünə də baxır və musiqisini də dinləyir. Mahnı ilə başlayaq bir başlayaq. Həlbəttə. Thank you.
Teşekkürler. Süper. Can eşidəyin inşallah. Süper. Bu bayram gününü. Elbette can diye can eşidəy. Ama benim için çok maraqlıdır. Elnar Xəlilov belə də bir bağlaca kimlənsə, hansısa bir körpünün üstündə belə yol verməyiblər mi bir-birlərinə, çəp mi gəlib? Həmin bayram günlərində barışırlar da. Elə bir adamlar var mı? Mənim heç kimin işim yox da, davada olsun. Məsələn... Mənim üçün kompromisə gedən insana. Nə bilim, kim nəsə küsülü olumu, birinci kişiyə yaraşmaz küsmək. Təbii. İncimək ola bilər, kişi küsməz axı. Hə, çünki qadına xas olan xüsusiyyətidir o. Amma ola bilər ki, inciyə bilər. İncilik də küsmək demək deyil. Hansı məclisdə gəlsin, yenə əl sıxışırsansa, bitti də mövzu. Yəni, kişilərdə elə xüsusiyyət yoxdur da, 4 kişi oturub, birinlə incihili, sən gəlsən, 3-ünlə salamlaşsan, 4-cü əl uzatmırsan. Kişilərdə yoxdur elə şey. Ona da məcbur əl uzatırsan. Bəli. Amma qadınlar... Mən onu görmürəm. Ya da deyirəm, mən ümumi salam verdim də. Görmürəm, boş verin. Hələ sual verirlər. Siz, məsəl üçün, Sayqan incihilidir də. Sayqan tanış, o kimdir? Duran çay içi, bax. O kimdir? Qadınlar tez unutqan olurlar. Həmən incidiyi insanı unuda bilirlər. Amma kişilər? Kişi unutmur, incidi ola bilər, salam da verər. Kin saxlaya bilir. Kin ola bilər, hə, haradasa. Həqiqətən, ölümün nə zaman gələcək bəlli deyil. Mən hər kəsə şamil edirəm bu məsələni. Onun üçün də valideynlərlə halallaşmaq lazımdır hər zaman, hər dəqiqə. Ondan sonraki... Artıq etaplarda mənə elə gəlir ki... Bayram günlərdə hansı süfrədə nəyi daha çox sevirsəm? Mən şirniyyatla bağlı çox həssas bir insanam. Çox yiyirəm. Şirniyyat da məni sevir. Biz bir-birimizi çox sevirik. Hərdən bulvara götürürəm, cibimdə də aparıram. Yəni, o dərəcədə yaxınıq şirniyyətlə. Belə deyək də, Elnar, bayram süfrəsi, təbii ki, Novruz bayramına söhbət ki, bayram süfrəsi deyəndə ilk göz önündə səndə nə canlanır? Hansı, nə? O neymətlərdən hansı? Plov içində ətli bizim evdə elə pişirilir. Ondan çox sevirəm, yiyirəm. Şirniyyatlara keçəndə isə paxlamanı xoşlayıram. Harada kalori varsa onu sevirəm. Elnar, bir daha təbrik edirəm bayramı. Var olasın. Və növbəti mart ayına qədər bol-bol uğurlarını, gözəl-gözəl mahnılarını gözləyəcəm. Təşəkkür edirəm, əzizim. Sağ ol. Təşəkkür edirəm, minnətdaram. Mikrofonu qoyursunuz ora. Spirtimizi götürüb gedirsiniz. Spirtimizi götürürsünüz və mən sizi yola salıram. Saygıyla olan proqramda yetərincə qonaqlarımız olacaq. Hər bir də təbii ki, təbriklər və nəğmələri ilə sizi bir daha təbrik etməyə gələcəklər. Eren qrupu hazırsızsa, əlbəttə ki, növbəti təbrik üçün qonağımı dəvət eləmək istəyirəm. Telman Musaoğlu. Mikrofonu da götür, xoş gəlmişsən. Və belə deyək, bayramın mübarək. Sizəm, mən də sizi Novruz bayramı münasibətlə təbrik edirəm ürəkdən. Təbii ki, xalqımızı bu Novruz bayramı münasibətlə təbrik edirəm. Bol, ruzu, bərəkət inşallah arz edək. Əlbəttə ki, təşəkkür edirəm və müğənninin təbriki nə olur? Onun mahnısı. Buyur.
teşekkür ederim. Ben sen bir daha bayramı tebrik ederim. Çok sağ ol ki geldin ve öz tebrikini tamaşaçılarımızdan bölüştüm. Buyurun. Nöbeti tebrik için konağımız ise Ramik Ramazanoğlu. Hoş gördük Ramik. Necəsiz? Çok sağ olun. Siz nətərsiz? Teşekkür ederim. Bayram təbrikini və əlbəttə ki, mahnını. Bütün Azərbaycan xalqını təbrik edirəm. Bayramları mübarək olsun. Hələ, bu qədər sakit olsan, show biznesdə bilsən də sənin neyini yerlər? Didi parçalayacaqlar. Qətdinə rahatım. Qətiyə? Məndən demək. Buyur. Minnettarım ve bir daha bayramın mübarek olsun. Çok sağ olun. Növbəti qonağımı dəvət eləmək istəyirəm. Növbəti qonağım da öz təbriki ilə, təbii ki, mahnıları ilə gəlib. Nurlan Qəbələli. Müzik
hoş gördük. Hoş gördük sizi. Necəsiz? Çox sağ olun. Qəbələdən gəlirsiniz? Bəli, Qəbələdən gəlirəm. Necədir orada havalar? Çox gözəl. Bayram əhval ruhiyyəsi. Bir balaca koronavirusla əlaqələr. Ha, ona görə mən bir Allah. Addım, bir addım arxaya gedirəm, yavaş-yavaş arxaya gedirəm. Hər şey qaydasındadır. Allah bizim xalqımızı hər zaman pis nəfsdən, pis gözdən, bəlalardan qorusun. Bu bayram ərəfəsində təbrikləyirəm xalqımızı. Dəyərli musiqiçilərimizi, Sayğı xanım sizi. Qəbələdə də ilk bayram günündə həmən üzrə gələn kimi ilk olaraq hansı söz deyilir təbrik üçün? Bayramımız mübarək olsun. Sadəcə bayramımız mübarək. Bundan gözəl söz çoxdur. Bayramımız mübarək olsun. Elə isə sizin də bayramımız mübarək və ifa. İhtimali düşündüm, bulamadım çaresini. Ya seni terk etmeliydim, ya vurmalıydım kendimi. Her ihtimali düşündüm, bulamadım çaresini. Ya seni terk etmeliydim, ya vurmalıydım kendimi. Körmüşüm, cahil. Sen kimmişsin, seni sevmişim ben. Zor bela, unutabildim her şeyi. Asla. Zor bela, unutabildim her şeyi. Zor bela, avutabildim kendimi.
Teşekkür ederim. Yok, hiç onu yere koymayın. Neye göre? Bir mahnı da isteyeceğim. Bu Qəbələdə en çok sevilen mahnı hansıdır? Onu isterdim ifadesiz. Yani sizin ifanızda en çok hansı mahnı sevilir? Sayğı xanım, təbii ki Azərbaycanımızın her musiqiləri değerlidir. Elbette. Ben ona göre dedim axı, sizin bəli, ifanızda. Benim ifamda təbii ki bizim toy bazarımız var. Ha, bazarımız var. Yani ki. Ha, yani ki sözün əsl mənası bazar var. Toy Allah bazar versin. Allah her birimize bazar versin. Toy bazarımız için bir güzel mahnı koyduk. Buyurun. İnşallah Allah sizleri korusun. Teşekkürler, teşekkürler. Ben sizin bayramınızı bir daha tebrik ederim. Qəbələdən gelmişsiniz, uzak yoldan gelmişsiniz. Orada da oğlunuzu görürüm. Yakın gel görürüm, yakın gel. Orada benim için maraqlı, hoş gördük. Adın ne? Adım Tunar. Tunar, çok güzel. Dünyada miqrek hastalığını müalicə edən yeganə həkim. Zob xəstəliyini qurbağa ilə, revmatizm, allergiya, babasil, cinsi zəiflik, astıxandroz, ürək damar və digər xəstəlikləri təbii üsulla müalicə edən doktor Seyfəddin Əsəd. Priomium klinikasının təbii üsulla müalicə mərkəzində xidmətinizdədir. Miqrendən və revmatizmdən əziyyət çəkənlər Seyfəddin Əsədə müraciət etsəniz, tam müalicə alarsınız. Qeyd edək ki, Dr. Seyfəddin Əsəd UNESCO təşkilatının üzvü, Dünya Tibb Təbabətinin üzvü və Yaponiyan Beynəlxalq OİSKA təşkilatının üzvüdür. Tunar, yaxın gəl. Yaxın gəl. Bax elə, bax, burada dur. Zəhmət olmasa, buradan da tamaşaçılarımızın bayramını təbrik elə. Mən də bütün xalqımızın bayramını təbrik edirəm və başda müəllimlərim olmaqla bayramımızı. Qiymətlərin yaxşıdır mı? Bə. Bəs böyüyəndə gələcəkdə kim olmaq istəyirsən? İxtisasını seçmişsən? Bə. Nə? Kim? Dərslərimi də oxuyuram, ancaq belə müğənni də olmaq istəyirəm. Müğənni necə sən? Başqa bir sənət sahibi oldu. Atam müğənni olubdu. Bə.
Bəsdir də. Bir ailədə bir müğənni yetər. Təşəkkür edirəm, minnətdaram və sizi yola salım. Sağ olun, inşallah növbəti bayramlarda görüşərik. Növbəti bir qonağım var. Bizim üçün də çox maraqlıdır və sizin üçün də ifası çox maraqlı olacaq. Öncə dəvət edək, sonra daha geniş danışarıq. Rəşad Məmmədov. Təbrik edirəm Rəşad sizin bu bayramınızı uğurlu olsun deyirəm və Rəşad Məmmədov deyəndə deyirlər ki, ifa tərzi ilə daha fərqlidir. Təşəkkür edirəm. Çox sağ olun, mən də dəvət etmişsiniz bu gözəl verilişə. Və məclislərin çox olur deyəsən. Daha da bol olsun. Çox sağ olun, təşəkkür edirəm. Xalqımızı təbrik edirəm. Bayram bütün xalqımız üçün uğurlu olsun. Amin. Dəyərli musiqçilərimizi də təbrik edirəm. Xoş gördük sizləri. Çox sağ olun, var olun. İfanı, buyur. Mənə bir canə qalan gözəli Əqlimi başımdan alan gözəli Gözəli
Teşekkürler, teşekkürler ve tabii ki bir daha bayramımız mübarek olsun deyirəm. Bu Novruz öz al-elvan rəngini sizin hayatınıza çöktürsün. Çox sağ olun, teşekkür ederim. Bir daha bayramımız mübarek. Buyurun, sağ olun. Teşekkürler. Beləliklə təbrik üçün növbəti qonağım təqdim eləmək istəyirəm qonağımı. Beləliklə Erin qrupu hazırsızsa Elnur Məmmədov. Hoş geldiniz Elnur. Necəsiz? Bəli, ürəyiniz hansınızdır? Buyurun. İkisi de yani dezinfeksiya olunmuş vəziyyətdədir. Çox sağ olun Sayğı xanım. Hoş gördük sizi. Bayramınız mübarək. Çox sağ olun. Sizin de bayramınız mübarək olsun. Mən Azərbaycan xalqına ruzu bərəkət arzulayıram və əlbəttə ki can sağlığı arzulayıram. Allahın ən gözəl nimət olan can sağlığını xalqımıza arzulayıram. Əmin-amanlıq, bolluq, firavanlıq arzulayıram. Amin. Və, buyur, və üzr istəyirəm, bir məqamı da qeyd edim icazənizlə təbii ki. Buyurun. Bu deməli sənətdə ilk addımlarımdır və inşallah xeyirli düşərli olar. Musiqiçi olmağımda bir sıra amillər var, faktorlar var. Bunlardan da ən vacibi bunu qeyd eləməsəm olmaz. Qeyd eləyim, yəni bayram günüdür. Buyurun. Atam Rafail Məmmədov illərin oxuyanıdır və qardaşım Anar Məmmədov Yeni Ulduz 11 müsabiqəsinin qalibi. Deməli bu sizdə ənənə şəklində gəlir. Bəli, mən də hiss elədim ki, həm belə deyək də yəqin qandan keçib və həm də ki o bazarlığı istedadı özümdə gördüm. Dedim mən də inşallah olaram. Ha, niyə də olmasın? Hə? Elə deyil mi? Özümü inşallah yaxşı olar hər şey. İnşallah qədəmləri də uğurlu olsun. Çox sağ olun. Novruz bayramında ümumiyyətlə kim nə iş görürsə, axı bu bizim yeni ilimizdir. Qədəmlərin uğurlu olsun deyə bilərik. Çox sağ olun, Sayğı xanım. Buyurun. Çox sağ olun, sağ olun. Vaxt var idi, ailə qurmaq, nağıl kimi gələrdi hər ikimizə. Bugünkü xoşanlar üçün çalışardıq, vuruşardıq. Sevgilim, sevinç dolu, gözəl anlar, arzularla dolu xəyallar bizi səsləyir. Sabaha doğru, birgə addımlayaq biz məhəbbət yolunu. Bu melodiya sevgi nəğməmiz. Sən Tanrıdan mənim üçün hədiyə. Sən güllərdən çiçək. Aşacaq bu maneələri sevirik. Yollar keçilməz olsa da sənə söz verirəm. Səni sevirəm. Bir gün gəlməsə səs-sədan, inan ki hər gün əzab çəkərəm. Bir günüm il olubdu sevgilim. Heç olmasan sənsiz necə dözərəm. Sən Tanrıdan mənim üçün sən güllərdən çiçəklərdən mənzərə. Maneələr ardadır bunu bilirik. Aşacaq bu maneələri sevirik. Yollar keçilməz olsa da sənə söz verirəm. Səni sevirəm. Sevinç dolu, gözəl anlar, arzularla dolu xəyallar bizi səsləyir. Sabaha doğru, birgə addımlayaq biz məhəbbət yolunu. Sən Tanrıdan mənim üçün hədiyə. Sən
təbriklər və uğurlar diləyirəm. Çox sağ olun, çox istəyərdim, mənim özüm üçün maraqlıdır. Bu mahnının musiqisi sözləri kimindir, aranjman bir də? Musiqisi xarici musiqidir. Deməli, Amerikan, belə deyək, country ifaçıları var. Yəni, bizdə Liza Xalq mahnıları var, o Amerikanın da country ifaçıları var. Blake Shelton və Ashley Monroe ifasında bu musiqi səslənibdir. Bunun... Təbii ki, çox xoşuma gəldi və bunun sözlərini özüm yazdım. Təbrik edirəm, çünki həqiqətən də çox gözəl alınıb və uğurlarım bol olsun deyirəm və inanıram ki, sadəcə pul qazanmaq üçün gözünü efirə dikib müğənni axtaran prodüsörlər və yaxud da ki, köməkçilər deyil, həqiqətən də prodüsör kimi iş görmək istəyən prodüsörlər baxırsa, Başdan başa bir, belə deyək də, istedaddır və gözəl bir layihələr eləmək olar. Çox sağ olun, Sayıqı xanım, çox sağ olun gözəl sözlərinizə görə. Təşəkkür edirəm və bir daha bayramın mübarək olsun. Mən də sizin bayramınızı, Azərbaycan xalqının bayramını təbrik edirəm. Təşəkkürlər edin, sağ olun. Bugün Sayıqı ilə olan proqramda yetərincə qonaqlarımız olacaq. Hər bir də təbii ki, təbriklər və nəğmələri ilə sizi bir daha təbrik etməyə gələcəklər. Ərən qrupu hazırsızsa, biz növbəti gözəl bir xanımı bura dəvət eləmək istəyirik. Sevinç Akif qızı. Xoş gördük Sevinç xanım, bayramınız mübarək. Çox sağ olun. Mən sizi və bizi izləyən bütün tamaşaçılarımızı təbrik edirəm. Bu gözəl bayram günlərini yaşayırıq artıq və xalqımıza can sağlığı arzulayıram. İndi ifa edəcəyim mahnının sözləri özümə məxsusdur. Musiqisi İran musiqisidir. Gəlsin mahnımız. Əlbəttə, buyurun. Sen, yüreğimi bilmişəm sən, hər oduna yananda,
əhvalın suranda, hər oduna yananda, əhvalın suranda, yar neyləmişəm, mən neyləmişəm, yar neyləmişəm, mən neyləmişəm. Teşekkürler. Bir daha bayramımız mübarek olsun. Çok Sevinç Hanım. Bernard Cassiera Detox Mərkəzində hər növ kosmetoloji xidmətlər, lazer epilyasiya, bədən korreksiyası, arıqlama prosedurları, müalicəvi və relaks masaj, sauna, buxar və su ilə arıqlama prosedurları mövcuddur. Gözəlliyinizi Bernard Cassiera Detox Mərkəzinə etibar edə bilərsiniz. Buyurun, bir daha təbrikləriniz. Mən xalqımıza can sağlığı arzulayıram. Arzu edirəm ki, xalqımızın üzərində olan bu qara bulutlar tezliklə yox olsun. Xalqımız həmişəki kimi, adım kimi sevincli günlər yaşasın. Amin. Amin. Təşəkkür edirəm, minnətdaram. Növbəti qonağımı dəvət eləmək istəyirəm. Bu növbəti qonağımı uzun illərdir tanıyıram. Belə ki, hələ yarışmadan daha doğrusu tanıyıram və çox sevirəm onu. Az-az çıxır belə arada sırada. Çıxışları olur, yeni mahnıları olur, amma təbii ki, mükəmməl olur. Aygün Şükürova! Təşəkkürlər Ərən qrupu. Xoş gördük. Xoş gördük, xoş necəsiz? Gördük. Yaxşı. Bayram günləri. Sizi gördüm daha da bayramını yaxşı. Bayramını necə keçirdirsən? Çox yaxşı. Təbrik eləyirəm. Təbii ki, aha. Bütün milləti, bütün Azərbaycan xalqını təbrik eləyirəm. Dünyada yaşayan bütün azərbaycanlılarımızı bu bayram münasibəti ilə. Qoy bu bayram həmişə bizə sağlıq gətirsin. Ən çox can sağlığı, ruzu, bərəkət. Ən sevdiyim bayramlardandır. Milli bayramdır ona görə. Əlbəttə. İnşallah bu pis xəstəliklərdən tez qurtulaq. Ən əsası onu arzuluyam. Amin uşaqlarımızı inşallah. Sağ-salamat böyüdək. Və mənim üçün çox maraqlıdır ki, Aygün, Kənan və MM-lər necə keçirdi? MM-əm də. Ya məsələn belə Kənan və MM-lər. Yaxşı, nə deyim, uşaq həyətə çıxmaq istəyir, deyirəm, gəl sıraq əlləri sabunla, spirtdə. Bilmirik, bu nədir başımıza gəlib, bilmirik. Amma əsas odur ki, yanındadır. Hə, yanındadırlar, yaxşıdırlar, təki yaxşı olsun, hamıya, hamı, bütün uşaqlar. Elə isə, ifa. Hə, qəşək oynaq mahnılar oxuyacam. Bizi izləyən insanlar da rəqs eləyərlər, bu virusları xəstələrlər. Bəli, çünki hər bir problemi üstünə nə gəlir? Sevinclə və pozitiv əhval-ruhiyyə ilə hər şeyi məhv eləmək olar. Doğru, doğru. Buyur. Təşəkkür musiqiçilər, salamlayıram.
Teşekkür ederim Aygün. Bir daha bayramın mübarek çok olsun. Çok sağ olun. Sənə ruzulu, bərəkətli bir il arz edirəm. Və bol bol uğurlar arz edirəm. Yeni-yeni mahnılar, yeni-yeni layihələr. Məncə bir müğənni üçün bu yetər. Ən gözəl arzudur. Ən gözəli. Çox təşəkkür edirəm. Sayqa xanım, sizə də uğurlar arz edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Minnətdaram. Sağ olun. Təbii ki, söz yaxşı, musiqi gözəl, müğənnilər, qonaqlar, ifalar. Amma fikir verdinizsə, hər biri demək olar ki, təbrik edəndə deyirdi ki, can sağlığı arzu edirəm. Can sağlığı arzu etmək məncə azdır. Onu əldə etmək lazımdır. Əldə etmək üçünsə, təbii ki, həkimə müraciət eləmək lazımdır ki, vaxtında, zamanında müayinə olub o xəstəlikləri özündən uzaq edəsən. Elə isə, elə bu anda, bu məqamda tez-tez artıq bizim efirimizdə gördüyünüz və təbii, belə deyək, otlarla, arılarla, zəlilərlə daha çox müalicə eləyən doktor Seyfəddin Əsəd gəlsin. Təşəkkürlər Ərən qrupu, xoş gördük. Xoşunuz olsun. Və bayramınız bir daha mübarək. Təbrik edirəm sizin bayramınızı. Çox sağ olun. Təbii ki, Seyfəddin Əsəd hər zaman biz bu adı deyəndə ardıca mütləq deyirik ki, doktor Seyfəddin Əsəd UNESCO təşkilatının üzvü, Dünya Çin Təbabətinin üzvü və Yaponiyada Beynəlxalq OISCO təşkilatının üzvüdür. Bunları mən nədən deyirəm? Və dönə-dönə deməkdən də heç yorulmaram. Çünki həqiqətən də dünyada, belə deyək də, ən böyük bəlalardan bir olan miqren xəstəliyi varsa, dünyada miqren xəstəliyinin təbii üsulla yalnız siz həllini tapdınız. Nəyə görə biz öz əlimizdəki olan, belə deyək də, bax, bu ziynəti biz elan etməməliyik. Biz bunu dünyaya da yaymamalıyıq. Elə deyilmi? Çox sağ olun. Mən belə düşünürəm. Çox sağ olun, Sayıq xanım. Mən də Gözəl Arbi kanalının kollektivini və təbii ki, İlhama xanım, Zəhər xanım başda olmanın saygıyla proqramının kollektivini və ERIN qrupunun kollektivini və dəyərli gözəl bu operatorlarımızı, əziyyəti keçin hər bir adamı və dəyərli izləyicilərimizi Bahar Bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Və təbii ki, və gözəl, huzurlu, bərəkətli bir bahar günləri arzulayıram, xoş günlər arzulayıram. Bu dediyinizə qalanda, yəni təbii üsulla, heç kimyəvi üsulla da yoxdur. Heç bir üsulla onun müalicəsi yoxdur. Amma dünyada nə qədər bu miqren xəstəliyindən həyatını, hətta belə deyək də, sonunu gətirən insanlar var. Bezir insanlar, Sayqa xanım. İnsanların, elə bil xanımların 20-22%-ində baş ağrısı var, miqren var. Kişilərin 10-12%-ində. İndi deyir, yenə deyirəm, qonşun pisdir, köçürsən. Dişin ağrıyı çəkirsən, başını eləyəsən. Tərs kimdə bütün orqanların əməliyyatı var. Qaracaq dəyişir, böyrək dəyişir, ürək dəyişir, qol dəyişir, hər ayaq dəyişir. Bir dənə başı dəyişə bilmirsən, başda dəyişsən, heç baş o sözə qulaq asmır. Özündən aşağının sözünə qulaq asmır. Ona görə də o miqren, yəni insanların körpə uşaqları, 3-5, 10, 55, bütün yaşlarda insanlar üçün miqren, yəni baş ağrısı bir problemdir. O da nədir? Oksigen normal getmədiyi üçün, o damarlar sıxıldığı üçün. Uşaq ac qalanda ağlayır, beyin toxuması ağrıyır. Ağrı şəklində özünü göstərir. Ağrılar da boyundan tutur, gözə vurur bir tərəfdən və yaxud da görürsünüz ki, gicgahdan tutur, gözə vurur, alında olur, burundan bir də birə deyir, nəfəs ala bilmirəm. Bütün hallarda bəzən qarışıq olur. Onların əmək qabiliyyətini itirir. Çox zamanda deyilər ki, miqren əsasən soyuq dəymədən olur. Yox, təbii, başın yox, olur sözü yoxdur. O tutmasının səbəb ola bilər, soyuq dəymək, külək, başını yuyub çölə çıxmaq və yaxud ac qalmaq, əsəbləşmək, gün vurmaq səbəb ola bilər. Ancaq onun əmələ gəlmə mexanizmi ya zəlzələdən, ya vəlvələdən heç fərqi yoxdur. Oraya gedən qanın miqdarı azalır, qanın içərisində oksigenin miqdarı azalır. Ora isti qoyan kimi, kofe içən kimi, kamfra yağına nişat rispini qatıb masaj eləyən kimi, banka qoyan kimi, ayağını isti suya qoyan kimi, istilik gələn kimi 97% halda effektini hiss eləyir. Amma o da bir müddət sonra? Təbii, sonra ağrıçəkici tabletlər və say çoxalır, qaraciyər sıradan çıxır, böyrək sıradan çıxır, əsəb sıradan çıxır
mədədə yara, eroziya, nə bilim nələr, gastrit. Və ondan da ən yaxşısı da təbii yoldur ki, heç o vəziyyətə düşməsin. Baxın, indi bizi tamaşaçılarımız baxır. Və hər kəs deyə bilər ki, çünki elə bir vaxtda, zamanda yaşayırıq ki, hal-hazır ki, durum da bəllidir, yəni nəinki Azərbaycanda, ümumiyyətlə dünyada. Təbii ki, hər kəsin başı da ağrıyır, gözü də ağrıyır, burnu da tutulur. Bu nə ilə ilk simptomları, hansı simptomlarla deyə bilərik ki, bu miqrendir və sizə müraciət olunsun və yaxud da qeyri bir həkimə müraciət olunsun və yaxud da sizin yanınıza gəlsin? Sayğa xanım, çox maraqlı suala görə təşəkkür edirəm. O ağrılar ən çox tipik formada boyundan tutur gəlir və bir tərəfli gəlir, gözə vurur. Və o bəzən görürsən ürək bulanma verir birə şiddətlənəndə, laf şiddətli olanda qusma verə bilir. Bəli. Və yaxud da gicgahdan tutur gözə vurur, deyir, az qalır gözüm çıxsın. Və yaxud da ki, o qədər olur ağrı, göz balacalanır, görmə itir bir müddət. Deyir ki, ay Allah, gözümə nə oldu, birazdan sonra görürsən göz açılır. Və yaxud da ki, yenə dediyim kimi saydığım vasitələr istifadə elədikdə, isti qoyduqda, istirahət elədikdə, masaj elədikcə biraz yüngülləşir. İsti duş qəbul edəndə yüngülləşir. Yəni onu ancaq məsələn bir auralı formada var. Onlarda biraz qorxu olur. İşığa baxa bilmirlər. Səs gələndə deyir səsi qapat, işığı keçir. Yəni əlamətləri çoxdur və yüzlərlə növü var. Ancaq tipik formalarını mən dedim. Yəni bizim elə hər dəfə izləyicilərimiz də görürsüz baxanda deyirlər ki, Sayğa ilə proqramında baxdım. O əlamətlər məndədir. Eyni məndədir. İnsanlar bilirlər. Əlbəttə, elə isə mən elə üzümü siz tamaşaçılara tuturam və qeyd eləmək istəyirəm ki, həqiqətən də belə bir şeylər, simptomlar hiss elədirsə, hər zamanki kimi elə doktor Seyfəddin Əsədə müraciət edə bilərsiniz. Əlaqə nömrələrini deyirəm, yazın 050-635-0422 və yaxud 055 ilə yığsaz 250-10-80 və yaxud da 070 ilə 236-11-11. Elə Instagram səhifəsi də var, doktor Seyfəddin Əsəd və eyni zamanda YouTube səhifəsi də var ki, elə Seyfəddin Əsəd yazsaz, Seyfəddin müəllimin orada səhifəsi açılacaq və orada siz öz suallarınıza cavab tapa biləcəksiniz və dəqiq nə üçün istəyirsinizsə ona görə müraciət eləyəcəksiniz. Biz hələ söhbət eləyəcəyik. Siz elə bura gəlmişkən mən hələm iki kəlmə sözlə bitirə bilmərəm. Amma təbii ki, qonaqlarımız da var. Qonaqlarımız da bu bayram günlərində təbrikə gəliblər. Eren qrupu hazırsızsa, gözəl bir duetimiz var. Bu dueti dəvət eləmək istəyirəm. Ləman Əliyev və Rabil Hacızadə. Gördük sizi. Necəsən, Ləman? Çox sağ olun, siz necəsiniz? Təşəkkür edirəm və bayramınız mübarək olsun deyirəm. Xeyirli, uğurlu, ruzulu, bərəkətli olsun. Heç bu bayram ərəfəsində bir nəsə bir bayram adət ənənələrinə nəsə etdinizmi? Əvvəllər qulaq güdürdük, yekələnmişik, amma yumurta döyüşdürürsünüz. Tonqal qaladıq, evimizdə tonqalla qeyd elədik. Evimizdə tonqal? Həyətdə. Bizsiz də yəni belə evdə olmaz. Olmaz. Uşaqlar baxır bizə, olmaz. Əlbəttə ki, bu bir zarafatdır, bayramımız bir daha mübarək. Təbii ki, müğənnilərin ən gözəl hədiyəsi onların mahnılarıdır. Bəli, bir daha bayramınızı təbrik edirəm, musiqiçilərinizə salamlayıram. Buyurun. Bizə mahnımız gəlsin. Buyurun. Gördüm alınmı oraya çok darıktım. Elini tutup
Teşekkürler, teşekkürler. Bu maşap idi. Bəli. Ha. Ve çok da geçenge alınmıştı. Təbrik edirəm. Esas oldu ki, əhval ruhiye var. Çok sağ olun, teşekkür ederim. Ve sizin bir daha bayramınız mübarek olsun. Teşekkür ederim. Ben de sizin təbrik edirəm ürəkdən. Her zaman xalqımızın sülh, əmin-amanlığı olsun. Bir de koronadan uzaq olaq. Amin. Buyur. Teşekkür ederim. Sen təbrik edin. Ben de bütün xalqımızı ürəkdən təbrik edirəm. Harbi kanalına teşekkürlerimizi bildiriyor. Elbette ki həmkarım ile makamla birlikte bayramınız bir daha mübarek olsun. Teşekkürler sizinle bahem. Sağlamlık bizim öz elimizdədir ve özümüzü korumalıyıq. Təbii. Ama nəsə olduğu zaman hemen müraciət eləmək lazımdır. Nedense biz çok gec müraciət edirik. Sizce neden? Birincisi, ümumiyyətlə insanlar, xüsusilə də kişilər üçün deyirəm, uşaq xəstələnir, xanım da, kişi də təcili uşaq aparırlar həkimə. Xanım xəstələnir, kişi dərd aparır, xanım aparır həkimə. Kişi xəstələnir, xanım uşaq deyir ki, ay ata, get həkimə, deyir, gedirəm. Gedir yolda maşın səs eləyir, səs eləyir, deyir ki, gedim maşını düzəltdirim, sonra gedərəm. Gedir maşını düzeltdirmək də biraz çəkir, sonra gedəndə gec olur. Bu kişilərin işi zülümdür. Yalnız kişilərin mi? Yox, mən nəyi demək istəyirəm? Yəni, məsuliyyətsizlik. Hər şeyi tutar ki, nəsə xarab oldu. Maşında düzeltmək olar, evdə tikmək olar, söhmək olar. Sağlamlığı itirəndən sonra. Heç bir nə demək olur. Mümkün deyil. O, yalnız bir mənalı şəkildə qəbul eləmək lazımdır ki, Allahın insana verdiyi ən böyük var dövlət, ən böyük nemət sağlamlıqdır. Ondan yuxarı heç nə yox. Siz artıq son vaxtlar yetərincə, yəni bizdə olursunuz və öz məsləhətlərinizi, tövsiyələrinizi verirsiniz. Bu arada mən tamaşaçılarımıza təşəkkürümü bildirmək istəyirəm ki, çox aktivsiniz. Nömrələrimizi görən kimi mütləq formada zəng eləyirsiniz, hər hansı bir suallarınız olur, o sualları verirsiniz. Eyni zamanda da təbii ki, Instagram səhifəmizdə çoxları bu sualı verir ki, o arı ilə müalicə haqqında danışsın ki, arı ilə müalicə necə eləyir? Axı, bir dənə arı sancır da bilmirsən orada nələr olur, nələr eləyirlər, aləm dəyir bir-birinə, hələ allergiyası olan insanlar var. Təbii, ona görə də biz hər zaman deyirik ki, Allah insana nömrə bir müalicə arını verir. Daha ikinci onun yarısı, aşağısı yoxdur. Yəni, arıdan yuxarı heç nə verməyir. Saçdan dırnağa qədər kömək eləmədiyi bir yer yoxdur. Bu arıçılar qrip olmurlar. Günən təhlükəsiz adamlar olardı. Onlar soyuqlamırlar. Onların immuniteti ən yüksək səviyyədə. Arı zəhəri qədər, arı məhsulları. Bak, indi bu dəqiqə içmək lazımdır, verən bu propolis, çiçək tozu qəbul etmək lazımdır, bal qəbul etmək lazımdır, arı zəhəri qəbul etmək lazımdır. Bunları qəbul edən adamlarda, dediyim kimi, ən yüksək immunitet və bütün xəstəliklərə dözümlü olurlar, o cümlədən də qripin bütün növlərinə. Və arı nədir? O dediyiniz var təbii ki. Ona görə biz deyirik, öz başına arı saçmaq olmaz, arı ilə müalicə olmaz. Apiterapiya arı ilə müalicə dünyanın çox az bir ölkəsindədir. Xoşbəxtlik Azərbaycanda da biz məşğuluq bu işlə. Biz onu yoxlayırıq, test eləyirik. Test eləməmiş təbii ki, vurmuruq. Bundan başqa da soruşuruq, anamnez toplayırıq. Biri deyirsə ki, mən bir dəfə, iki dəfə, üç dəfə məni vurub və mən çox çətinliklə düzəlmişəm, orada ehtiyatlılıq eləyirik və yoxlayırıq. Və elə miqren xəstəliyi, hası ki, danışdıq onun haqqında ki, baş ağrısı müalicəsi yalnız bizdə, orada şah rol yenə arıdadır, arının zəhərində və məhsullarındadır. Tutaq, eyni zamanda zob xəstəliyində, orada yenə də arıdadır və qurbağadadır, zəlidədir, məhsullardadır, arının məhsullarındadır. Əsəbi pozulan adamlarda ümumiyyət istifadə edirik, çox möhtəşəm şəkildə sinir sistemini sakitləşdirir, oynaqları təmizləyir. Arının... Yox, yox. 16 ay dağlarından gətirdirik, mumya. Arının içinə biz, mumya, ruslar mumya, biz ona verəm mu deyirik. Verəm mu? Onun yəni ekstraktı çox gözəldir, yenə deyirəm, təbii antibiotikdir. Ona görə biz antibiotik istifadə eləmirik. Və yalnız arının məhsulları, o cümlədən də verəm bundan istifadə edirik. O ki, qaldı, arının nəyi, təsəvvür edin, özü, zəhəri 1, balı 2, çiçək tozu 3, arı südü 4, verəm mu 5, propolis dediyimiz, arının ölüsü 6, mumu 7. Ölüsü ilə nə olur? Ölüsünü dəmləyirik, hazırlayırıq,
En güclü ağrı kesicidir. Oynaq ağrılarında. Immuniteti kaldırmak için. Defa da yaşadıram yani bunu. He, yok. Arı ölüb. Arı ölüb. İstifadə edirik, lap sancırıq da. Ha ha. Onu yığırıq, biz atmırıq. Yığırıq, ondan hazırlayırıq o dediğimiz məlhəmləri. Yani arı elə bir, arının içinə xəstəlik düşür, tutaq ki, də güvə deyirlər, o tort salır, güvə düşür. O bir başka bir müalicədir. Arının elə bir şeyi yoxdur, o müalicə olmaz. Arı çok ona göre deyir, mənə həyata arı qaytar, reumatizmdir. Mən arıyı tapandan sonra bilmirəm, yaş nədir, xəstəlik nədir, qrip nədir, baş nədir. Yani, yani göz değmez onu da bilirim ki, Sayga xanım, gözü çok gözlerdir. Ona göre hiç demirəm, hələ o arı haqqında düşünürəm çünkü. Arı, yani elə bir şey yoxdur. Deyirəm, ölüsü dərman, xəstəliyi dərman, verdiyi o məhsullar dərman. İndi mən qoymuşam, paylaşmışam o Facebook səhifəmdə, bir ona baxarsınız siz. Bir arı güldən, gülün çiçəyindən şirə çəkmək üçün, ilahi, şirə pələngə dönür, döyüşür o çiçəklə onun o şirəsini çəkmək üçün. Və gedir 7 kilometr məsafədən evə məhsul gətirir. İndi elə adamlar var, gedir 7 yox 77 kilometrdən heç nə gətirə bilmir. Ha, təbii. O arı gedir 7 kilometr axtarır, tapır və gətirir. O məhsul gətirmirsə, arılar onu buraxmır evə. Öldürürlər onu. O, yəni elə belə kör təbii yiyim yatım sözü yoxdur arıda. Minlərlə arı qanat çalır ki, onun yumurtasından bala çıxacaq. İstiyə düşüb ölməsin. Onlarla, yüzlərlə arı qapını kəsir ki, oğru girməsin, məhsul aparmasın. Mühafizəçidirlər, güclü mühafizə. Tutur, boğur, küsü üçün birləşir, sürüyür, atırlar. Qoymurlar yuvaya girməyə. Və eyni zamanda təbii ki, ananın, arının südü qədər qiymətli heç nə yoxdur. Çox qısa müddətdə sürətlə arını artırır, böyüdür ana arını. Və ona görə də arı, yenə deyirəm, hər zaman dediyim kimi, Allah, atam, anam və arı mənim üçün ən qiymətli həyatda. Ona görə mən arını sevirəm. Bu dediyim xüsusiyyətlərə görə arı niyə? Arı oynaq xəstəliklərində, reumatizmdə, varikoz damar xəstəliyində, babasil xəstəliyində, möcüzəvi şəkildə, qan təzyiqində, dərmanın salmadığını arı salır və qan təzyiqini qaldırmaq istəyirsən, yenə arı kömək eləyir. Əzəl ağrılarında, sinir ağrılarında. Şəkərə bəs necə? Şəkərdə də onun mütləq artıq həkim işidir. Yəni, bütün hallarda həkim işidir. Yəni, təbii. Mütəxəssis həkim. Bu versiyyətində bu keçilmir. Aha. Yəni, mütləq o sahədə mütəxəssis olasan ki, hansı şəkər xəstəliyində hara və necə vurmaq olar? Kör-körənə şəkildə heç bir xəstəlik də olmaz. Elə isə mən bir daha sizin nömrələri qeyd eləmək istəyirəm. Təbii ki, bilirlər, Premium Klinikasının təbii üsulla müalicə mərkəzində olursunuz və 050-635-04-22, 055-250-10-80, 070-236-11-11. Məhz bu nömrələr Seyfəddin doktorun nömrələridir. Əlaqə saxlaya bilərsiniz və istədiyiniz sualı sizi maraqlandıran mövzularla əlaqədar siz suallarınızı verə bilərsiniz. İnstagram səhifəsində də Doktor Seyfəddin Əsəd və YouTube səhifəsində Seyfəddin Əsəd. Yenə siz yazsanız və orada nəinki, ümumiyyətlə bu sahə haqqında geniş məlumat toplaya bilərsiniz. Belə deyək də, Seyfəddin doktorunda adi suallarını artıq vaxtını almayacaqsınız. Konkret suallarla, konkret deyək ki, biləcəksiniz ki, sizə nə lazımdır. Min bir dərdin dərmanı Seyfəddin doktor sizdədir. Çox sağ olun, var olun. Dünyada miqrek xəstəliyini müalicə edən yeganə həkim, zob xəstəliyini qurbağa ilə, revmatizm, allergiya, babasil, cinsi zəiflik, astıxandroz, ürək damar və digər xəstəlikləri təbii üsulla müalicə edən doktor Seyfəddin Əsəd, Premium Klinikasının təbii üsulla müalicə mərkəzində xidmətinizdədir. Miqrendən və revmatizmdən əziyyət çəkənlər Seyfəddin Əsədə müraciət etsəniz, tam müalicə alarsınız. Qeyd edək ki, Dr. Seyfəddin Əsəd UNESCO təşkilatının üzvü, Dünya Tibb Təbabətinin üzvü və Yaponiyanın Beynəlxalq OISKA təşkilatının üzvüdür. Təbii ki, söhbətimizi hələ davam eləyəcəyik. Və amma müğənnilər oldu, duet də oldu, söhbətlədilər. Bir şair dəvət eləmək istəyirəm. Eren qrupu hazırsınız. Hazırsınızsa biz Qeysər Əkbəri dəvət edək.
gördük. Necəsiz, əyləşin. Necəsiz? Bayramınız mübarək. Sizlə bayram, çox sağ olun. Bu il sizə daha uğurlu olsun, daha ruzulu, daha bərəkətli olsun. Təşəkkür edirəm, xalqımızla bayram. Musiqi dostları salamlayıram. Bütün heyəti, kollektivi salamlayıram sizlər başda olmana. Mən də xalqımızı təbrik edirəm. Bayramları, bayramlarımız mübarək olsun deyirəm. Amin. Və təbii ki, sizdən gözəl bir ifa istəyəcəyik. Buyurun. Şairlər Allaha ən yaxın adamlar olurlar. Allaha ən yaxın adamlardır. Görək, özü də bugünkü bayram gündə şeir eşitmək gənc şairdən çox gözəldir. Görək, buyur. Gəlirsən, qədəmi mübarək olsun. Elimə xoşbaxtlıq gətirir, baharım. Sevib muradına yetməyənləri sən arzu kamına yetir, baharım. Həyatın bu gözəl quşən çağında, heç əski olmasın bir mövranın da, səndən arzum budur könül bağında, təzə tər çiçəklər bitir, baharım. Qoy sevib sevilsin azad ürəklər, qalmasın qəlblərdə arzu diləklər, açsın hər tərəfdə əlvan çiçəklər, yaysın hər tərəfə ətir, baharım. Yaysın hər tərəfə ətir, baharım. Bayramınız mübarək olsun bir daha. Başqa bir şeirində var mı? Niyə də deməyəsən? Yaxınlaş bura. Yaxınlaş bura və çünki mahnı dinlədik, amma şeirin öz yeri var. Uşaqlıq şəklimə hey baxıram mən. İllər xəyalımdan süzülüb keçir. Şirin xatirələr gözüm önündən cahaqlayıb keçir, cah gülüb keçir. Kütədən tapdığım rəyli bir şüşə könlümü nə qədər sevindirərdi. Adamlar, adamlar məni həmişə, əzizlər oxşayar, xoş dindirərdi. Xəyalən uçardım ulduza, aya, bir təzə sevdaya düşərdim onda. Elə bilərdim ki, bu qoca dünya mənim üçün yaranıb, ancaq mənim üçün. Dünya həmən dünya deyilmi, aya? Bəs nə üçün mənimlə əylənmir daha? Artıq qoca dünya, bu köhnə dünya özgə cür görünür, özgə bitir mənə. Bəlkə ayrılmışam özüm-özümdən. Özgə bir adamam bəlkə indi mən. Dünya gözəlləşir, dəyişir aləm. Ömür yollarımı bir anda keçdim. Anlaya bilmədim, qana bilmədim. Dünya mı dəyişdi, mən mi dəyişdim? Dünya mı dəyişdi, mən mi dəyişdim? Təşəkkürlər, çox sağ ol, minnətdaram. Çox sağ olun, var olasın. Diqqət, çövrə, təşəkkür. Bir daha təbrik edirəm bayramı. Təşəkkür edirəm, minnətdaram sənə. Çox sağ ol. Yaxşı nə varsa Allah bizlərə nəsib eləsin. Təşəkkür edirəm. Çox sağ ol gəldiyin üçün, çox sağ ol, təşəkkür edirəm ki, gözəl bu təbrikə görə minnətdaram. Çox sağ olun. Buyurun, sağ olun, mən sizi yola salıram. Bu günlərdə belə deyək, baxmayaraq ki, bayram günüdür, biz şirinlər çox istifadə edirik, yağlı yeməklərdir, şiriniyyatdır. Amma bunlar immuniteti gücləndirmir. Xeyr, gücləndirmir. Amma bizi immuniteti gücləndirən bir şeylər lazımdır. İmmuniteti gücləndirmək üçün... Aha. Çoxlu meyvə, tərəvəz, göyərti qəbul etmək lazımdır. Təbii qidalanmaq lazımdır. Bəli. Azərbaycan elə bir ölkədir ki, Azərbaycanda 365 gün təbii qidalanmaq mümkündür. Ölkələr var ki, burada birdən aylarla gün olmur. Və təbii ki, Rusiyanın nəzərdə tuturam, elə əyaləti var. Və orada bir mənalı şəkildə insanlar vitamin C tapa bilmirlər, vitamin D tapa bilmirlər. Vitamin C ilə tələbatını kartofla ödürlər. Ona görə deyirlər, kartof həyatdır. Və vitamin D-yə olan tələbat bu gün, bax, görürsünüz, qardaş Türkiyə gedən, gələn, oradan gələn həkim, hamı deyir, vitamin D çatmır. Azərbaycanda vitamin D tabletka ilə qəbul etmək bu günahdır, böyük günahdır. Günəşin altına çıxırsan, qol açıq Bəli. Və sifətinlə, qolundan alırsan vitamin D olan, uşaq, xüsusilə də uşaqlar üçün vitamin D həyatdır, böyüklər üçün də həmçinin. Ona görə də vitamin C tərkibində nəyin tərkibində varsa, o immuniteti ən yüksək səviyyədə qaldırır. Məsələn, itburnu meyvəsi. Və təbii itburnu meyvəsində kəllə belə tutub, kəsib, bıçaqla kəsib aparmaq lazımdır iki tərəfindən də.
Və onda tam dəmlənir. Axşamdan qaynar suya tökürsən, qoyursan termosa dəmlənir və ya 5 dəqiqə zəif odada qaynadır, sonra qoyursan dəmlənir. Yəni, narinci də var, eyni zamanda portağal da var, eyni zamanda təbii ki, limonun tərkibində var. Dediyimiz kimi, itburnun tərkibində var. Nəyin tərkibində vitamin C varsa, həm xərçəngin qabağını alır, bəli, həm də immuniteti ən yüksək səviyyədə qaldırır. İndi bizim insanlar bunu sosial şəbəkədən oxurlar, mənə zəng gelir, bəli, gəlin mənə bir sistem qoy, içində də vitamin C qoy, deyirəm, niyə? Deyir ki, qoy immunitetim qalsın, deyirəm, Allah evin gitsin səni. O iğnə ilə sənin immunitetin qalmaz. Ondansa, dediyim kimi, bir itburnu dəmləməsi içərsən, bir narıncı yersən, bir portağal, bir limonlu çay içərsən, sən vitamin C-nin artar və immunitetin qalxar. Ona görə də... Amma bəs vitamin C-dən çox istifadə etdiyin zaman da təzyiq aşağı düşə bilir. Limondan çox istifadə edəndə təzyiq düşür aşağı. Yox, vitamin C-nin təzyiqə dəxli yoxdur. Aha. Limonun tərkibində... Limonun tərkibində, limonun mən limondan deyim. Bəli, limonun tərkibində olan... Yəni biz birini düzəldəndə vurub başqasını yıxmayaq da. Yox, qətiyyən narahat olma, Temrəm demişəm, qəti qorxusu yoxdur, Sayqa xanım. Qəti qorxusu yoxdur. Limon həyatdır. Limonla onu qaydaya salırsan, ballan eləyirsən, içərisinə biraz bal qaydı. Toz zəncəfil dəmlədin, içərisinə bir limon sıxdın, və bal qatdın, həmi çəkiyi atırsan, həmi köpün gedir, həmi qəbizli aradan qalxır, həmi həzm yaxşılaşır, həmi immunitetin ən yüksək səviyyədə qalxır. Nə gözəl. Deməli, arı həyatdır, limon həyatdır. Bəli. Amma insan özü həyatdır. İnsan həyat olmaq üçün o dediklərimizə riayət eləməlidir. Hə? Çox yemək insanı az yeməkdən də qoyar. Yox, hər şey öz qaydasında gözəldir, elə deyilmi? Bəli. O yüzden her şeyi öz qaydasında bilen, her şeyi öz yerinde okuyan, her şeyi öz yerinde söyleyen bir belə deyək də, bir dostumuzu dəvət eləmək istəyirəm. Hazırsınız Eren qrupu? Rövşən. Hazırsınızsa dəyərli dostumuzu dəvət eləyək. Ramil Sədalı. Hoş gördük, ay Ramil, necəsən? Çox sağ olun, yaxşıyam. Bayramın mübarək. Sizlə bayram, xalqımızın bayramı təbrik edirəm, Noruz bayramın. Əmrəmanlıq olsun, ruzu bərəkət olsun inşallah, üzlərdə gülüş olsun. Təşəkkür edirəm. Bir Musa görə yer narahat olmayaq. Yox, biz narahat deyilik zaten. Çünki, necə deyir doktorumuz, ehtiyatı əldən verməmək lazımdır. Elə deyil mi? Ehtiyatda olsaq, heç nə də olmaz. Təşəkkür edirəm. Onda bildiyim qədəri ilə bu Novruz bayramı üçün yeni bir mahnım var. Yeni bir mahnım deyəndə, yeni bir mahnım var. Ancaq hələ tam hazır deyil. Ancaq, yəni, milyonlar... Baxış verən ifalarından. Ay Allah, bu baxışlar, bu trendlər, biz axırda deyilsə... Mən trend xalqın o baxışıdır. Mən o söhnüş eləri sevmirəm. Nə olubsa, qismətim də var olub. Sən az ifa edirsən, amma sevilən nələrsə ifa edirsən. Sizlərin tamaşaçılarda istəyi nə? İstəyi odur ki... Alqışlar. Bəli. Tamaşaçıların sizdən istəyi nə? Allah onları mənə çox görməsin. Amin. Əsas odur. Amin, amin. Bir daha, əlbəttə, bir daha təbrik edirəm. Çox sağ olun, mən sizləri təbrik edirəm. Novruz bayramı. Təbrik edirəm. Cahidi soruşacağım sizdən. Buradan da salamlayıram Cahidi. Çox sağ olun, təşəkkür edirəm. Bayramı təbrik edirəm, Sayqa xanımın övladıdır. Təşəkkür edirəm, mən də səni, balanı, ailəni və bu timsalda bütün tamaşaçılarımızın bayramı təbrik eləmək istəyirəm. Çox sağ olun. Amma, Rəmin, deməli... Bu martdan növbəti marta qədər yeni işlər, yeni uğurlar. Amma bu günlərdə hansı ki yeni layihəm var, o layihəni hazır edirsən və mütləq ilk olaraq Sayqa ilə proqramına gəlsən. Söz verdim. Baş üstə, baş üstə. Tamam. Təşəkkür edirəm, minnətdaram və bir daha bayramı mübarək. Çox sağ olun, sizlə baxam. Sağ ol. Din Əsəd dediyimiz zaman... Əlbəttə ki, miqren, digər xəstəliklər, amma zob, yəni el dilində belə desək, zob demək olar ki, önlərdə gələn isimlərdən biridir ki, Seyfəddin doktorun tam olaraq təbii üsulla müalicə etməsi.
Amma hər bir zobubu müalicə etmək olur. Zob xəstəliyinin çoxlu növləri var. Və o növlərin ayrı-ayrı halda ayrı-ayrı müalicələr istifadə olunur. Təbii müalicədə, tutaq ki, qurbağa ilə müalicədə, istər orada qalxanvari və 15 qram çəkisi var və bütün saçdan dırnağa həll edir, sonsuzluğa qədər gətirib çıxara bilir, hər şeyi poza bilir. İnsanı kəskin şəkildə arıqlada bilər, kəskin şəkildə şişirdib kökəldə bilər, əsəbini poza bilər, yuxusunu poza bilər, gözünü qabağa doğru böyüdə bilər, əllərini dəsmə verə bilər. Bu, təbii ki, hiperformadır, zəhərli formasıdır. Və yaxud hipoformasında da qəbizlik, halsızlıq, pillənmə və deyir, yemədə mən şişirəm. Və həyatdan bunlar ləzzət ala bilmirlər bu insanlar. Bütün növ zob xəstəliyində, bayaq tiroidit olsun, haşamito xəstəliyi deyirlər, bütün növ xəstəliklərində qalxanvari vəzin, yəni zob xəstəliklərində qurbağa ilə müalicə möhtəşəmdir. Birinci gündən istəyilir, əlin əsməsi dayanır, tərləmə dayanır, yuxu pozğunluqlar olur, yuxu dərinləşir və ürək döyüntüləri normallaşır və dediyim kimi, bütün növ zob xəstəliklərində qurbağa ilə, zəli ilə, arı ilə, təbii məlhəmlərlə əsəbi pozulub, əsəb xəstəlikləri görürsün, kəskinləşir. Hiperfunksiyada o zaman mumiyə veririk. Təbii bitkilərdən tutaq ki, şir quyruğu, damotu bitkisindən dəmləmələr veririk və dazotundan dəmləmələr veririk. Çox rahatlanır, sakitləşir bu adamlar. Ona görə də indi artıq yazdı və yazda da təbii ki, xüsusi yetişdirilmiş qurbağalardan istifadə olunmalıdır. Yəni onu göldən, yəni, sudan, həyətdən, onu şey səhv eləmək olmaz. Bir də mütəxəssis tərəfindən aparılmalıdır, hara bağlanmalıdır. Tutaq ki, qurbağa ilə müalicə tək zob xəstəliyində deyil, süd vəzini mastopatiyasında, qadınlarda klimaks xəstəliyində, kişilərdə prostat vəzinin adenomasında, fibroz kistoz törəmələrdə, oynaq xəstəliklərində. Yəni canlı-canlı onu bağlayırsınız boğaza. Bəli. Və oradan bəs tərpənmir, qaçmır. Onu don geydiririk, tərpənmək yeri olmur, bağlanır hər tərəfi. Aha. Bu yalnız yapın alimləri tapıb, qalxanvari vəzinin üstündə o şua verir və vəzin tərkibini dəyişir. Onu, yəni, içində o özündə olan zəhəri çəkir, fəal, gözəl bir qurbağa, axşam görsən ya ölüb, ya ölümcül vəziyyətdədir. Və ancaq xəstə birinci gündən, dediyim kimi, halı yaxşılaşır, əhvalı düzəlir. Bəs o xəstə olan qurbağanın halı nə olur, aqibəti nə olur? Onun halı ölə də bilər, ya ölür, hədsiz dərəcədə zəhər çoxdursa və yaxud dediyim kimi, halsız bir vəziyyətə sonra buraxırsan, təbiətə gedir. Amma xüsusi... Mütlə, fabrikini, biofabrikalarda yetişmiş qurbağalardan. Yetişdirilmiş qurbağalardır. Bəli. Amma siz onları istifadədən sonra... O atılır, bir dəfə istifadə olunur. O qurbağanın təkrar qurbağa olması üçün, effekti verməsi üçün... Zəli kimi 6 ay vaxt lazımdır. 6 aya da qurbağaya baxmaq elə çox mümkün olan şey deyil. Ondan sonra yenilərini almaq, şey bir dəfə istifadə olunur. Necə zəli, eləcə də qurbağa, eləcə də arı bir dəfə istifadə olunur. Baxın, bahardır, yazdır. Təbii ki, deyilir ki, baharda, yazda bir çox xəstəliklər var ki, onlar oyanır. Bəlkə də bu, qış boyunca immunitetin aşağı düşməsindən irəli gəlir ki, yazda bütün bu xəstəliklər oyanır. Ona görə, hətta, məsələn, mən hə, normalam, hər şey əladır, amma yenidən getməliyəm həkimə, çünki qarşıda hansısa bir xəstəlik də ola bilər və yaxud da hansısa narahatçılıq ola bilər, amma indidən bunun qarşısı alınmalıdır. 100%. Sizcə yalnız yazdan yaza mı insan normal halda getməli, yoxsa ildə neçə dəfə və hansı zamanlarda gedib ümumiyyətlə bütün bu həkimlərdən keçməlidir öz sağlamlığına görə? Normalda yevreylər ən az xəstəlik olan adamlardır və onlar 3 aydan bir qulaqlarını yudurdurlar. 3 aydan bir yevrilər. Yahudilər. Yahudilər. Neyin illər? Qulaqlarını yudurdurlar. Qulaqlarını. Ha. Və yaxud da ki, 3 aydan bir yahudilər analizlərini test elədirlər. Tutaq ki, birində bir xərçəng, faiz etibarilə xərçəng, onlarda demək olar ki, yoxdur, ən azdır. Olan da orada tutaq, olan digər millətlər, ərəblər. Nədən? Digər. Bu adamlar 3 aydan bir yoxladır. Siz nə ediniz? O qulaq yumaqla hansı xəstəliklər qarşı alınır? Qulaq yumaqla ilə qulağın özünün eşitməsi. Çünki qulaqda yağ yığılır, çiz yığılır da biz bilirik onu. Və o da təbii ki, ona təsir eləyir eşitməyə gələcəkdə.
tutaq ki, birində xərçəng əmələ gəlib. Və bu xərçəngi 3 ayda yoxlatdı. Xərçəng çox sürətli inkişaf olmayan bir şeydir. Təzə başlayanda bu aylar çəkir də. Heç kim də bilmir. Biləndə isə gec olur. Baxır, yoxladı, test göstərdi ki, var. Falan yerdə əmələ gəlir. Ona ya müalicə elədilər, ya da əməliyyat elədilər. Qutardı, getdi, bitdi. 100% müalicəsi var. Bir də var, bu böyür, metastaz verir, limfa vasitəsilə, qan vasitəsilə yayılır. Bitdi bu adam. Ona görə də vaxtaşırı 3 aydan bir müayinə elətmək mötəbir. Ancaq indi bizdə tənbəllik varsa, heç olmasa 6 aydan bir. Heç olmasa 6 aydan bir. Aydındır. Yəni ki, necə deyərlər? Biri var öz ayaqlarımıza gedə, biri də var xərəkdə aparsınlar. Ay, sağ ol. Yəni ki, biz xərəkdə aparılmamalıyıq da. Öz ayaqlarımızla gedib, ildə heç olmasa bir 2 dəfə, belə deyək də, analizlər vermək lazımdır həkimlərə. Özümüzü göstər. Ən əsas da qan analizi mütləqdir hər bir formasını vermək ki, görək nələr baş verir, deyilmi? Elədir, ancaq o qanı qaydaya salmaq üçün bizim elə birdən yadıma düşdü, immuniteti qaldırmaq və ya sual vermişdik. Ən yuxarısı oksigendir, havadır. Bizim insanlarımızın faciəsi odur ki, bu gözəl havanı alan yoxdur. Hamı havadan qaçır. Yemək desən var, içmək desən var, nə desək, yemək desən var. İnsanlar bilmir ki, insanın orqanizminə birinci hava lazımdır, oksigen lazımdır. Hava həyatdır. Hava, beyin, bizim insanlar niyə o beyin yaddaşım xarab oldu, başımda səs var, başqa gəlləmə var, onun hamısı oksigen çatışmamazlığına olan bir şeydir. Təşəkkür edirəm bütün bu məlumatlara görə, amma mən sizin də buradaykən bir daha nömrələrinizi demək istəyirəm, çünki ətraflı məlumatı təbii ki, hər kəsin sizə ayrı-ayrı sualları olacaq. 050-635-0422-055-250-1080 və yaxud da 070-236-1111. Məhz bu nömrələrlə əlaqə saxlaya bilərsiniz Dr. Seyfəddin Əsədlə və yaxud da Instagram səhifəsində Dr. Seyfəddin Əsəd yaza bilərsiniz və yaxud da ki, YouTube-da elə Seyfəddin Əsəd yazsanız, orada bütün məlumatları geniş şəkildə video halında da siz görmüş olacaqsınız və təbii ki, Seyfəddin doktorun da orada öz tövsiyələri var. O tövsiyələrdən də əlbəttə ki, siz istifadə edə bilərsiniz ki, sonra yetərincə sualınız olsa, yanına gələsiz. Təşəkkür edirəm, doktor. Amma bizim yenə qonaqlarımız var. Bəli, bugün qonaqlı qaralıyıq biz. Çünki bayram buraxılışıdır. Elə isə Eren qrupu hazırsansa bir gözəl xanımı da dəvət edək. Bu xanım bir dəfə olmuşdu bizdə qonaq və çox gözəl ifaları var idi, çox gözəl söhbətləri var idi, maraqlı söhbətləri oldu və bugün də yenidən buradadır öz belə deyək, Novruz təbriki ilə. Eren qrupu hazırsızsa, sana səhəti! Xoş gördük, ay sannaz. Necəsiz? Çox sağ olun, necəsiz? Hər zaman sakit, amma pozitiv, güləriz, yaxşıyam. Bayramını təbrik edirəm. Çox sağ olun. O balaca qızının da bayramını təbrik edirəm. Çox sağ olun. Çünki Instagramda tez-tez qarşıma çıxırsan və oradakı sənin yeni-yeni işlərinlə əlaqədar düzdür. Mübahisə doğura biləcək müsahibələrini də oxuyuram. Amma bəlkə də belə də yaxşıdır, belə də lazımdır. Hər halda lazımdır ki, elə bir müsahibələr verirsən. Necə də işlər? Yeni mahnılar varmı? İlk öncə xalqımızın bayramını təbrik edirəm. Əlbəttə. İnşallah bu Noruz bayramı hər kəsə ruzi, bərəkət, bolluq olsun. Yeni işlər var. Çox yaxında inşallah. Bəs evdə Novruzla əlaqədar biş-düş necə? O da varmı? Etdin mi? Nə, yalan deyəcəm, korona ilə bağlı yox. Korona, sən biş-düşə nə adiyyatı vardı ki? Yox, biz, misal üçün, korona ilə çölə çıxmırıq. Bayram bu havası da normal ev. Hə də, yəni şəkər bura bişirirsən, paxlava bişirirsən. O dırnaqlarla nə etmək olar ki, zatən? Zatən, mən Türkiyədə oxuduğuma görə çox belə ət məhsulları olur bizim süfrədə, Azərbaycan süfrədə. Elə isə İfa, buyur əzizim, buyur.
Yoksa gün yaşamadı yalanın. Utanmadım yerine atandım. Haram oldum dilden kanadım. Teşekkürler, çok minnettarım ve bir daha bayramımı tebrik ederim. Kızını hususi olarak bayramımı tebrik ederim. Halihazırda efirden bize bakan ne kadar balaca kızcağızlar var. Hususi olarak onların bayramımı tebrik edeyim. Ben de tebrik ederim amcını, öpürüm, çok sağ olun. Teşekkür ederim, çok sağ ol geldiğine göre, güzel ifana göre ve tebrike göre. Çok sağ ol. Tabii ki nöbeti bir konağım var. Eren grubu hazırsa Müşfik Ümbetov. Hoş gördük ya Müşfik. Necəsiz? Hardan gəlirsiz? Mən elə Bakımızdan gəlirəm. Bakıdan gəlirsiniz. Hə, Bakıda fəaliyyət göstərirsiniz. Burada hal-hazırda burada. Və yeni işlər görürsüz. Çalışırıq. Nəsə bir şey eləyək. Elə isə buyur. Çox sağ olun, dəvət etdiyiniz üçün təşəkkür edirəm. Buyurun. Sağqa xanım, tamaşaçılarımızı salamlayıram, qonaqlarımızı, musiqiçilərimizi. Təşəkkürlər. Ayrı bir rəhbərliyinə minnətdarıq. Çox sağ olun və bir gözəl bir ifa gəlir, eksklüziv sizin verilişdə səslənəcək. Hə, nə gözəl. Buyur. Buyur. Buyurun, dinləyin. Dünyada miqrek xəstəliyini müalicə edən yeganə həkim. Zob xəstəliyini qurbağa ilə, revmatizm, allergiya, babasil, cinsi zəiflik, astıxandroz, ürək damar və digər xəstəlikləri təbii üsulla müalicə edən doktor Seyfəddin Əsəd. Priomium klinikasının təbii üsulla müalicə mərkəzində xidmətinizdədir. Miqrendən və revmatizmdən əziyyət çəkənlər Seyfəddin Əsədə müraciət etsəniz, tam müalicə alarsınız. Qeyd edək ki, Dr. Seyfəddin Əsəd UNESCO təşkilatının üzvü, Dünya Tibb Təbabətinin üzvü və Yaponiyanın Beynəlxalq OİSKA təşkilatının üzvüdür.
gelse ağlayır gözlerim. Sensiz kalıp bomboş ellerim. Ne olur gayetçe hayatım, tek sene aitti hislerim. Her gece ağlayır gözlerim. Sensiz kalıp bomboş ellerim. Ne olur gayetçe hayatım, tek sene aitti hislerim. Son defa gel bana ol benim, ellerine değsin ellerim. Onsuz da ayrılırız canım, bir ömür gemli kalır gözlerim. Son defa gel bana ol benim, ellerine değsin ellerim. Onsuz da ayrılırız canım, bir ömür gemli kalır gözlerim. Axı sensiz mən neylərəm, tək sənə verdim bu sevdam. Gəl bu cür məhvəylə mən yamın, sensiz həyatım yox anlamı. Axı sensiz mən neylərəm, tək sənə verdim bu sevdam. Son dəfə gəl mənə ol mənim, əllərinə dəysin əllərim. Onsuz da ayrılırıq canım, bir ömür qəmli qalır gözlərim. Son dəfə gəl mənə ol mənim, ellerine değsin ellerim. Onsuz da ayrılırız canım, bir ömür gemli kalır gözlerim. Bir ömür gemli kalır gözlerim. Teşekkürler, teşekkürler Müşfik ve ben senin bir daha bayramını tebrik ediyorum. Sağ olun, çok sağ olun. Yakin ki senette yeni, yani peşekar sahneye yeni adım atırsan. Bəli, yeni adım ve kedemlerin uğurlu olsun. Çok sağ olun, saygı. Teşekkür ederim, sizi yola salın. Sağ olun. Teşekkürler. İlk olarak teşekkürümü saçıma ve makyajıma göre stilist Saniko. Yani Senan'a teşekkür ederim. Makyajıma göre ise Gülşen'e, güzel Gülşen'im. Teşekkür ederim size. Bunlar Salon The Beauty salonda. Bak bu saçıma ve yüzüme kulluk olunubdu. Ben ünvanı demek isterdim. Süleyman Sani Axundov 31-23. Nömrəsi isə 070-708-40-60 və təbii ki Gülşən xanıma da Sənana da təşəkkür edirəm və demək istəyirəm ki bayramınız mübarək. Çox sağ olun əzizlərim və bütün bunlara təbii ki dediyimiz zaman və bu bayram günlərində biraz da yaxından çəksəniz gözəl olar. Bax bu ziynət əşyalarını çəkirsiniz. Bu ziynət əşyaları, gördüyünüz bu ziynət əşyaları Anar Cevril'dendi. Orada çok güzel, güzel orada hediyelik belə deyək, dəstlər var. Tək də olabilir. Herkesin zövqünə uygun. Brilliantlar, ziynət əşyaları, kızıl, da her şey. Ürəyiniz nə istəyə bilər? Bayram günündə biri birinə hediyə vermək üçün, nişan üçün, toy üçün, doğum günləri üçün. Ən gözəl hədiyələr orada və bir də şey də qeyd edeyim ki, bayramla da əlaqədar, əgər sayqa ilə olan proqramın adından geçsəniz, sizə elə bayram sayağı da endirim olacaq. Təşəkkür edirəm Anar Cevrili, Anar bəy, sizə təşəkkür edirəm və sizə bütün kollektivinizin bayramınız mübarək. Geyinmə görə isə əlbəttə ki, Form İstanbul. Form İstanbul'da istənilən geyimlər var, uşaq, qadın, kişi geyimləri və bütün bunların hamısında da bayram olaraq, bayram günlərində də böyük endirimlər var. Bu endirimlərdən niyə də yararlanmayasınız? Təşəkkürlər Form İstanbul və bütün kollektivi, bayramınız mübarək. Təşəkkür edirəm sizə. Hər kəsin sağlamlığına görə əlinizdən gələn əsir gəmirsiniz. Elə belə deyək də, əvvəl deyirdilər Türkə çarə deyirdilər, amma təbii üsullarla yardımlar deyilir. Bax elə məhz bunların dəstəyi ilə demək olar ki, siz xalqımıza kömək edirsiniz. Xalqımızın sağlamlığının keşiyində durursunuz. Təşəkkür edirəm sizə və sizin də bir daha
bayramınız mübarək. Və bütün bu təşəkkürlərdən sonra, bu bayram təbriklərindən sonra mənim bir qonağım olacaq. Bu qonağımız çox fərqlidir digər qonaqlardan. Belə ki, bizim üçün çox doğmadır, çox əzizdir. Gəlsin, ondan sonra danışaq. Hazırsınızsa, Eren qrupu, Paşa Abdullah. Xoş gördük, ay Paşa. Necəsən? Xoş gördük.
Saygı ile verilişini Artex'in Dr. Seyfettin Əsədin, Bernard Kasiyere Detoks Mərkəzinin, Forum İstanbul Butikinin sponsorluğu ile izlediniz.